Biz uşaqlar dünyanın gələcəyiyik. Böyüyüb hərəmiz bir sənət sahibi olacaq. Düzgün sənət seçimi çox vacibdir. Onlardan bəzilərini sizə təqdim edirik. Mən cərrah olmaq istəyirəm. Ümitsiz xəstələrə şəfa verim. Ən çox da uşaqlara. Hələ kiçik yaşlarından xəstəliklə mübarizə aparan o körpələrin dünyanın gözəlliklərini duymasını, sağlam yaşamağını istəyirəm. İstəyirəm ki, heç bir uşaq xəstələnməsin. Mən onların şəfaları olum. Cərrah olmaq həm də çox məsuliyyət tələb edir. Kiminsə həyatının sənin əlində olması inanılmaz bir hissdir. Mən istəyirəm ki, öz sahəmlə bağlı çox şey öyrənim, dərin biliklərə yiyələnim. Детству знаком образ привлекательный и готовую в любую минуту прийти на помощь стюардессы. А некоторые даже мечтали освоить такую профессию. Профессия стюардессы очень интересна. Ведь стюардессы путешествуют в разные страны и города. А еще стюардессы выполняют полезную работу. Они делают полет пассажиров комфортным. Но все же... Главной обязанностью стюардесс является не обеспечение комфорта, а обеспечение безопасности. Ведь во время полета могут возникнуть аварийные ситуации. И стюардессы могут спасти жизни пассажиров, ведь они обучены этому. Мы байтар olmaq istəyirəm, çünki heyvanları çox sevirəm. Heyvanları qulluq etmək, onlara müraciət etmək istəyirəm. İstəyirəm ki, dünyada bütün heyvanlara sağlam olsunlar. Bir də heyvanları sevməyən uşaqlara onlara sevməyi öyrətmək istəyirəm. Böyüyəndə riyaziyyat müəllimi olmaq istəyirəm. İstəyirəm ki, uşaqlar bu fənni çox sevsin. Riyaziyyat fənnini uşaqlar sevərək, istəyərək öyrənsinlər. Tək bu fənni yox, bütün fənləri uşaqlar çox sevsin. Heç bir uşaq təhsilsiz qalmasın. Bütün uşaqlar məktəbə getsin, dərs oxusun, firavan yaşasın. Onların üzündən gülüş heç vaxt əksik olmasın. Ümid varam ki, mənim bu arzularım gerçək olar. 1 iyun Uşaqlar Bayramı mübarək. Mən uşaqları çox sevdiyim üçün pediatr, uşaq həkimi olmaq istəyirəm. Uşaqları həmişə güllər üz və sağlam görmək istəyirəm. Seçdiyim peşənin çətin və məsuliyyətli olduğunu bilirəm və bunun üçün yaxşı oxuyub və çox çalışmalıyam. Əsas odur ki, uşaqlar hər zaman sağlam olsunlar. Mən rəssam olmaq istəyirəm. Soruşsanız, nədən? Çünki istəyirəm uşaqları da rənglərin çalaqları kimi gözəl, parlaq, günəşli görüm. Siz də mənə bu işdə dəstək olun. Uşaqların gəlişinə səbəb olun. Sevin və qoruyun uşaqları. Mən böyüyəndə Oyuncaq fabrikinin müdü olacaq. Həçən indi də böyüyəm. Amma hələ müdü ola bilməmişəm. Bu uşaqlar sevilsin, əylənsin. Onlara çoxlu oyuncaqlar verəcəm. Bilim uşaqlar müdafiə günü yox. Qoy, hər gün əylənsinlər. Kim özünü yaxşı aparsın. Uşaqlar, bayramınız mübarək. Mən istəyirəm ki, həmişə sırf olsun. Dünyanın bütün uşaqları xoşbəxt olsun.